Orxan Baxışlı heç bir cinayət törətməyib, ümumiyyətlə heç bir qanun pozuntusuna yol verməyib. Orxan Baxışlı yalnız və yalnız Elmar Hüseynovun məzarının üzərindəki çıxışına görə şərlənərək həbs olsun. Yadınızda varsa, Orxan bəy həbsindən bir neçə gün qabaq həmin məzarın üzərində çıxış elədi. Dedi, Elmarı öldürmüsünüz, mehmanı həbs etmişsiniz, biz varıq. Meydan oxudu rejimə. Və ondan cəmi bir neçə gün sonra onu şərlədilər. Bütün məhkəmə prosesində çox aydın görünür ki, o şərlənib, o heç bir cinayət törətməyib. Necə ola bilər ki, narkotika satışı ilə məşğul olan adam, yaxud hətta istifadəsi ilə, indi bugün məhkəmə dəyişdi onu ki, güya istifadəyə. Necə ola bilər ki, onun cibində, deməli, axtarış zamanı 80 qəpik pul var idi. O çox çətinliklə oxuyurdu, tələbi idi. Və ümumiyyətlə bu günləri mən Orxan bəyin məhkəmədəki çıxışına diqqəti cəlb eləmək istəyirəm. Orxan bəy bizə bir qürur yaşatdı. Bu günləri Azərbaycanın mübariz gəncliyinin manifestini elan elədi Orxan bəy məhkəmədə. Dedi ki, bizim tək suçumuz Azərbaycanı, bu xalqı, bu vətəni daha artıq sevməyimizdir və o Azərbaycanın azadlığı üçün bu fədakarlıqlara qatlaşmışıq. Dedi ki, eybi yox, biz illərimizi bu məhbəsdə keçirdək, həyatımız puç olsun, amma tək ki, xalqımızın önü açılsın. Tam bir siyasətçi kimi, baxmayaraq ki, cəmi 23 yaşı var, siyasətçi kimi çıxış elədi. Bugün isə həmin o məhkəmənin imitasiyasını biz gördük. Ədalətə yaxınlaşmaq, ədalətə imitasiya etmək. Bugün tövsif dəyişdilər, Orxan Baxışlıya qarşı 6 illik cəzanı 3 ilə endirdilər. Əlbəttə ki, bir çox dostları buna görə şaddılar ki, Orxan bəyin haqsız cəzası 6 il yox, 3 il nəzərdə tutuldu. Amma mən bununla kifayətlənə bilmərəm, çünki Orxan bəy ümumiyyətlə cinayət törətməyib. Onun heç 3 gündə həbsdə olması ədalətsizlikdir. Nəinki 3 il müddətində həbsdə olması. Orxan bəy kimi igid, mübariz gənclərimiz öz azadlığı bahasına olsa da millətin yolunu açırlar. Bir gün Orxan bəy də başqa siyasi məhbuslarımız da əlbəttə ki, azadlığına qovuşacaq, xalqın mübarizəsi ilə qovuşacaq.